Salam qızlar, necəsiz? Yeni gündə, yeni videoda xoş gördüm ərdinizi. Həmişəkindən fərqli olaraq bugün vlog çəkilişinə gec başladım. Səbəbi isə qonşularımızla ani qərarla dənizə getmək qərarına gəldik. Dedim elə vlog çəkilişinə elə evdən başlayım. Düzdür, demişdim ki, daha çimərlik vlogu çəkməyəcəm. Axırıncı dəfə çimərlik vlogu çəkəndə düzü düşünürdük ki, axırıncı dəfədə dənizə gedirik və ümumiyyətcə orada da hətta qeyd eləmişdim ki, əgər getsək belə, yəqin ki, daha çəkmərəm. Bu çimərlik vlogları ilə yordum gözünüzü. Amma orada siz tərəfdən çoxlu rəylər gəldi ki, yox, getsəz bir də çəkin. Mən də dedim, qoy çəkim, həm də qonşularımızla getdiyimizə görə dedim, bir xatirə olaraq çəkim, anısı qalsın. Öncə uşaqların yeməyini hazır edib qoydum, sonra keçdim dəniz hazırlığına, amma orada artıq çəkiliş etmədim, çünki qonşularla sözləşdik ki, çox bir şey götürməyəcəyik, çünki evdə doyunca yeyib çıxmışdıq və dedim, yəni mən piroşki hazırladım, yüngül dedim, bir şeylər olsun, indi hərə bir şey götürdü, hazırlığımıza etdik. Burada da piroşkin sosunu hazırlayırdım. Dedim, hazırlamışkən çəkim sizə də fikir olsun. Düzdür, bir dəfə paylaşmışam. Çoxdan dedim, yenə təkrar çəkim paylaşım. Yəni, bilməyənlər, izləməyənlər bir də izləsin. Çox dadlı olur bu sos. Həqiqətən piroşkinin yanında çox dadlı olur. Deməli, içində tamatdır, şüyüddür. Mən qırmızı istiyot da qatdım, qara istiyot, yəni bu sosun elə özəlliyi istiyotunun bol olmasındadır. İstiyot, qara istiyot, qırmızı istiyot, duz, çox az miqdarda soğan və bir diş sarımsaq qatdım və belə bir az da su əlavə edib blenderla qarışdırıq püre halına gəlinə qədər. Bu arada kadra düşən qarışqalarımı da görürsünüz. Bu il bu qarışqaların əlindən təngə gəldim də mən. Nə etsəm də heç bir şey fayda vermədi, kömək olmadı. Dərman səpdim, ziklofos etdim. Yəni, əlindən balaca bir dənə bir şey düşdü, qarışqalar hücum edir o yara. Hazırlanması çox asan və onunla yanaşı çox dadlı bir sosdur bu. Hazırlanması saniyələr çəkir. Hər dəfə belə piroşki edəndə bunu, bu sosu mütləq yanında edirəm. Qatılığı da belə bu cür olur. Çox nə qatı, nə duru hal edirəm. Yəni, istəyən zövqə görə bir az duru da edə bilər. İnan, çox dadlı, acılı belə. Ümumiyyətcə tək piroşkinin yox, başqa yeməklərin də yanına hazırlamaq olar bu sosu. Dəniz hazırlığımı etmişəm artıq, piroşkilər də hazırdı, qonşular da hazırdı, artıq çöldə gözləyirlər məni, mən də hazırlaşıb çıxdım. Bizdən ancaq yoldaşımla mən getdik, ikimiz, uşaqlar gedə bilmədilər, çünki işdə idilər. Əslində, bu vlog çoxdan çəkilib, çoxdan deyəndə, hardasa avqustun 20-si, 21-i falan olardı belə. Getmişdik dənizə, onu da çəkmişdim və bundan öncəki vlogdan qabaq paylaşılmalı idi. Sadəcə olaraq sual-cavab vloguna görə ertələdim bu vlogu. Əslində, suallarınızın cavablarını bu vlogda da, yəni montaj edərkən bu vlogda da cavab verə bilərdim. Lakin istədim bu vlog da ümumiyyətcə belə özəl bir vlog olsun qonşularımızla. Dənizə getdiyimiz bir xatirə anası kimi qalsın, ona görə bu vlogu saxladım, digər vlogun üstündən montaj elədim, yəni cavablandırdım suallarınızı. Ona görə də belə bu vlog biraz gecikdi. Hazırlığımıza edib çıxdıq, iki maşın gedirik, yəni ən azı 10-11 nəfər idi, ona görə iki maşınla getməli olduq. Biz hazırlaşıb çıxanda 6
saat 6 falan olardı. Elə çıxdıq yoldan, təndir, çörək falan, bəzi şeylər əskiydi, onlar alınca saat 7-yə falan gedib çatdıq. Bəzi şeylər deyəndə yolda yadımıza burada düşdü ki, daha doğrusu qonşumun yadına düşdü ki, samavar götürüb, çaynik götürməyib, çay götürməyib. Mən də həmişə arxayın oluram ki, o götürür, mən götürmədim. Elə oldu ki, fikirləşdik, çay alsaq, çaynik yoxdur. Neyini, necə edək? Belə qərara gəldik ki, paket çay alaq, Adnan Razıbı çaylardan. Bu dəfəlik belə idarə edək. Biz çıxanda hava çox belə günəşli, açıq hava var idi. Lakin dənizə yaxınlaşdıqca hava belə tutqun görünməyə başladı, tutulmağa başladı. Hətta bir anlıq fikirləşdik ki, geri qayıdaq. Ancaq çox həvəsli idi, uşaqların həvəsini qırmaq istəmirdik. Ona görə dedik, yağış, tufan qopsa da gedəcək dənizə. Və belə yaxınlaşdıqca daha da vahiməli görsənirdi hava. Buludlar belə çoxalmışdı. Amma ancaq arxa tərəfə baxanda, yəni gəldiyimiz yerdən ora hava çox açıq, aydın. Ancaq bu tərəflər belə tutqun, çox qəribə bir hava durumu, hava şəraiti var idi. Bir tərəfdə açıq, günəşli hava, bir tərəf tutqun. O da bizim bəxtimizdən getdiyimiz gündə belə hava anidən çöndü. Düzdə onsuz da niyyətimiz çay içməyə getmək idi, yəni dəniz havası qəbul eləmək. Yəni, heç kimsə girib çimib eləmək, belə bir fikir yox idi. Sadəcə çay içmək idi, dənizi seyrələmək niyyəti ilə, dəniz havası almaq niyyəti ilə getmişdik. Belə ümumilikdə çox gözəl keçdi gün, çox bir qeyri-adi keçdi havan, belə tutqun olmağına baxmayaraq, o da özü bir gözəl bir mənzərə, bir görüntü yaranmışdı. Gəlib çatdıq nəhayət ki, dənizə. Gəlib çatanda baxdıq ki, yəni, qorxacaq qədər elə bir, yəni, narahatlığa bir səbəb yox idi. Çox gözəldi, belə sakit, belə. Sakit yox, belə sərin kimi idi, amma yəni, soyuq deyildi, hala yağış da yağmadı. Elə axşama kimi elə oturduq, dedik, güldük, danışdıq. Çox maraqlı gün keçdi, həqiqətən gün qonşularla bir başqa ləzzəti var idi gəlməyin. Aaa! Sən bunu götür, yaxşı. Verin, siz suları götürün. Verin. Ona görə deyirəm, onu verin mənə. Bir də suyun verin mənə. Yükün ağırdır. Bunun qumu, buranın qumu qeşəkdir. Ona görə bura xoşuma gəlir. Keçən dəfə deyə orada oturmuşduq. Mən oran deyirdim də, gedək oturaq. İstəmədi. Haray? Oran. Şeylər, bisetkalar genişdir orada.
şəbşəblərə bax da nə qədər. Var orada hə, başqa. Yeməyimizi yedik, çayımızı içdik, dedik, güldük, danışdıq. Saatların necə gəlib keçdiyini heç hiss etmədik. O qədər şən, maraqlı bir gün keçdi ki, həqiqətən belə yadda qalan bir gün oldu. Və deyə-deyə günü gülədə yığışıb evə dönürük. Elə bu vlogu da burada yekunlaşdırıram. İzləyən və sona qədər səbirlə izləyən, dinləyən hər kəsə təşəkkürümü bildirirəm. Əgər videonu bəyəndinizsə, videonu like etmənizi xahiş edirəm. Və əgər kanala hələ də abunə deyilsinizsə, abunə olmanızı xahiş edirəm. Bugünlük bu qədər. Növbəti videoda görüşmək ümidi ilə. Bugünlük sağ olaşıram. Sağ olun, özünüzə yaxşı baxın. Hələlik qızlar.